Belə deyil, qadınlar üçün nümunə olmalıdır, kişilər üçün nümunə olmalıdır. Həzrəti Zəhra salamullahi aleyhanın həyatında bizlərə ülgü və nümunələr çoxdur. Mənəm Əli, Zəhra, mənəm Əli. İlk gecə idi Həzrəti Əli əleyhissalamın evinə gəlin gəlmişdi. Əli əleyhissalamdan ilk soruşduğu sual bu oldu. Ya Əli, mənim mehrabım hardadır, mən harda namaz qılacam? Məni tək qoyma, sənə qurban Əli. Mirvarilər ilə dolu dərya sizin olsun, Zəhra mənə bəsdir, hamı dünya sizin olsun. Həzrəti Zəhra rüküyə getdikdə 100 dəfə Subhanə Rabbiyəl Əzimi və bihamdih deyər. O qədər mehrabda qalardı, o qədər mehrabda ibadət edərdi. O Zəhra ləqəbin oradan verilir. Xanım Zəhra salamullahi əleyhanın hətta kör kişidən də özünü gizlədən bir xanım olduğunu görür. Mədinədən qalmar, axır yaralı sinədən tənha, qalıb belə əlinədən can Zəhra. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم فيهن خيرات حسان فبأي آلاء ربكما تكذبان حور مقصورات في الخيام فبأي آلاء ربكما تكذبان لم يطمثهن إنس قبلهم ولا جان فبأي آلاء ربكما تكذبان متكئين على رفرف خضر وعبقري حسان فبأي آلاء ربكما تكذبان
dərdlərə dərman əzizim, ey canı peyğəmbər. Getdin mənə dərdin həbibim, dünyaya bərabər. Ey dərdlərə dərman əzizim, ey canı peyğəmbər. Getdin mənə dərdin həbibim, dünyaya bərabər. Hüseyin tüm gecə kim su gətirsin, o ki su içməsə yatmır o yağdı. Həsən evin dodağından öpən yox, o öz evində zəhərli dodaqdır. Balaca Zeynəbə baxsa bir insan, elə bilər hələ Fatimə sağdır. Balaca Zeynəbə baxsa bir insan, elə bilər hələ Fatimə sağdır. Məni tək qoyma, sənə qurban Əli. Məni səslə deyim, Can Əli, Can Əli. Məzlum Zəhra, nigaran Zəhra, ətrin evdə qalıb, yarıcan Zəhra. Dur oyan Zəhra, Zəhra, Zəhra. Dur oyan Zəhra, Zəhra, Zəhra. Səndən sonra çox şeyə dözdüm, kimlər nə söz atdı. Düşmən məni vurmağa gəldi, mismar sənə batdı. Səndən sonra çox şeyə dözdüm, kimlər nə söz atdı. Düşmən məni vurmağa gəldi, mismar sənə batdı. Fədəyin eynirəm ey gülü taha, hər iki dünyada səndədir cənnət. Gözümü yumarsan əzizim, verəcək ilk şəhidim bu vilayət. Bugün Əli sənə tənha tutur yaz, gələr axır zamanın günü əlbət. Bugün Əli sənə tənha tutur yaz, gələr axır zamanın günü əlbət. Bizim aşiqlər tutacaq yasuğu, bura cəm olacaq, deyəcək adığı. Məzlum Zəhra, nigaran Zəhra, ətrin evdə qalıb, yarıcan Zəhra. Dur oyan Zəhra, Zəhra, Zəhra. Dur oyan Zəhra, Zəhra, Zəhra. Bismillahirrahmanirrahim. Qələm oğlu başımı al dizüvə, tökmə göz şəbnəmüvi gül üzüvə. Ayrılıq düzdür çətin mərhələdir, ağlama Fatimə qurban gözüvə. Ağlama Fatimə
qurban gözünə. Allahın salamı, rəhməti və bərəkəti olsun. Hüzn evini izləyənlərin, ümmətin və millətimizin, müsəlmanların üzərinə. Yenə də bugünkü gündə sizin sorağınıza gəlmişik. Əyyam-ı Fatimiyyə və xanım Zəhra salamullahi əleyhanın şəhadət günləridir və bu münasibətlə biz İmam Zaman ağaya başsağlığı ərz eləyirik və inşallah bu gün də studiyamızda gözəl qonaqlar, ali qonaqlarımız təşrif gətiriblər. Sağ olsunlar, dəvətimizi qəbul eləyiblər. İlk növbədə mən inşallah salamlayıram bizim gözəl ruhanimiz, ustad, ruhani, alim, gözəl təbliğatçı Hacı Rıza qardaşımı. Xoş gəlmişsiniz Hacı, səfa gətirmişsiniz inşallah. Çox sağ olun. Yenə də bugünkü verilişimizdə gözəl Əhl-i Beytin zakirləri, məddahları dəvətimizi qəbul eləyiblər, sağ olsunlar, gəliblər bizim Hüzn evi adlı verilişimizə və inşallah mən onlara hər zaman müvəffəqiyyətlər arzulayıram. Gözəl Əhl-i Beytin məddahi, zakiri Seyyid Xalid qardaşım xoş gəlib. Səfa gətirib. Allah razı olsun. Allah sizdən razı olsun inşallah. Allah sizdən də razı olsun. Qruplarının başqa bir üzvü, gözəl Əhl-i Beytin məddahi, Azərbaycan və Azərbaycanın hətta hüdudundan kənarlarda səsi gələn, ədəbi ilə, əxlaqı ilə tanınan gözəl Əhl-i Beyt zakiri Kərbəlayı Samirlan qardaşımı mən salamlayıram. Xoş gəlmisən Kərbəlayı. Allah xanım Zəhranın sözləri məhşur eləsin və bizim gənc məddahımız, gözəl məddahımız maşallah olsun, gözəl səsi ilə bu günləri bizi o da feyzə çatdıracaq. Kərbəlayı Sadiq qardaşım mən salamlayıram. Aleykümselam. Xoş gəlmişsiniz. Allah hər birimizi yerin göyün bəlasından hifz eləsin inşallah. Allah razı olsun. Və əziz izləyicilərimiz, eyni halda bizim verilişimizin daha bir gözəl qonağı var. Əhl-i Beytin yazarı, Əhl-i Beytin gözəl şairi və gözəl qəzəl ustası Hacı Adil qardaşım bu günləri bizlərlə bir yerdədir. Hacı, sizi də salamlayıram. Allahın salamı olsun sizə. Xoş gəlmişsiniz. Səfa gətirmişsiniz inşallah. İnşallah birazdan gözəl qəzəllər və gözəl mədhiyyələr Əyyam haqqında, xanım Zəhra haqqında mədhiyyələri dinləyəcəyik. Amma ilk öncə mən istəyirəm sualı və sözümü inşallah gözəl ustad, gözəl alim Hacı Rıza qardaşımla başlayayım Allahın izni ilə. Hacı, bir daha xoş gəlmişsiniz. Xoş gördük. Səfa gətirmişsiniz inşallah. Allah razı Hacı, belə bir sual var ki, hadisələrdə xanım Zəhra salamullahi əleyhanın hətta kör kişidən də özünü gizlədən bir xanım olduğunu görürük ki, tarixdə var ki, xanım Zəhra salamullahi əleyha bir kör kişi gələndə hətta orada məsələn üzə çıxmadı, özünü yəni hiss elətdirmədi, bəli, insanlar qabağında və ondan sonra belə buyururlar ki, həmçinin bu xanımın məsciddə xütbə eləməsini, çıxış etməsini bilirik, oxumuşuq və oxuyuruq və alimlərimiz bu günlər bu barədə bizə məlumatlar verir. Bunlar biri-biri ilə necə uyğunlaşır? Necə uyğun gəlir bunlar biri-birinə? Aydındır.
Bismillahirrahmanirrahim. İlk öncə salamlayıram bizi izləyən əzizlərimizi və salamlayıram qonaqlarımızı, Əhl-i-Beyt məhdahların, Əhl-i-Beyt şairin və sizi. Və dəvətə görə təşəkkür edirəm və bütün möminlərin, müsəlmanların adından, öz adımızdan zamana imamı, İmam-ı Zamana, Həzrət Fatimə Zəhranın əza günləri ilə bağlı təsliyyət, başsağlığı diləyirik. Allah qəlblərimizi ağanın hüzünlü qəlbinə şərik eləsin. İlahi amin inşallah. Sual gözəl sualdır və bu sualla möminlər çox rastlaşıblar, bu sualı çox yerdə ünvanlayıblar. Suala cavab verməzdən öncə Həzrəti Zəhra şəxsiyyəti, Həzrəti Zəhranın barəsində qısa bir müqəddimə istəyirəm. Buyurun inşallah. Qeyd edim. Bu müqəddimə bundan ibarətdir ki, Həzrəti Fatimə Zəhra salamullahi aleyhanın şəxsiyyəti, əzəməti çox ülvidir, çox alidir və saysız, hesabsız hədislər, o xanımın fəzilətləri qeyd olunub. Quran ayələrində o xanımın əzəməti çatdırılır, qeyd olunur. Və bu bəs edər ki, bir xanımdır ki, Həzrəti Fatimə salamullahi aleyha hər vaxt Peyğəmbərin hüzuruna gəlsəydi ki, hədis bu cür qeyd eləyir. Yəni bu hal, bu hadisə bir dəfə, iki dəfə deyil. Həzrət hər vaxt Əziz Peyğəmbərimizin yanına daxil olarkən, Həzrət ayağa qalxar, Peyğəmbərimiz ayağa qalxar və Fatiməyə sarı bir neçə qədəm atar, onun əllərindən tutar, əllərindən öpər, onu sinəsinə basar və buyurardı, fədaha əbuha. Atası fəda olsun ona. Sonra Həzrət onu öz yerində əyləşdirərdi. Belə bir xanımın, belə bir məsumun bu hər iki hərəkətinin arasında olan fərqi qeyd eləmək üçün Həzrəti Zəhranın həyatında iffət mövzusunu biz baxsaq, araşdırsaq, Həzrəti Zəhra dövrünün xanımlarının içərisində olsun və bizim müasir xanımların içərisində olsun, ən iffətli xanım olaraq qeyd olunur. Seyyidətün Nisail aləmindir, dünya xanımlarının seyyidəsidir. Həzrət Fatimə Zəhra hicab mövzusunda, iffət mövzusunda hər zaman seçilən nümunəvi bir şəxsiyyət olub. Və o irad ki, o bildirilir Həzrəti Zəhranın naməhrəmlər olduğu bir məclisdə xütbə etməsi ilə evinə kör bir kəsin qonaq gəldikdə hicabına, çarşabına bürünməsi təbiidir. İslam iffətə, həyaya önəm verir və xanım üçün iffəti, həyanı önəmli sayır. Amma iffət və həya xanımın ictimai mövqeyinə xələl getirmir. Yəni bir xanımın lazım gəldikdə haqqı müdafiə etməsi, haqqın tərəfində durması, bu kimi vəziyyətlərdə xanım öz ictimai mövqeyini gərək sərgiləsin və bildirsin. Həzrəti Zəhra salamullahi aleyhanın məscidə getməsi ki, tarixdə qeyd olunur, Peyğəmbər əhl-i beytinə qohum olan xanımlarla birlikdə məscidə getməsi, yəni xanımların çevrəsində məscidə getməsi. Hətta tarixdə qeyd olunduğu kimi Həzrəti Zəhra 7 dənə çarşab giyinərək evindən çıxır və məscidə daxil olur. Həzrəti Zəhra salamullahi aleyhanın belə bir şəraitdə məscidə getməsi təbii ki, çox önəmli idi və burada diqqət olunması məsələlər var idi. Çünki Həzrəti Zəhra üçün iffət, həyat çox önəmli idi və kör bir şəxslə belə bir rəftar edən xanım məcbur qaldığı halda, məcbur qaldığı surətdə məscidə gəlir və hətta yazırlar Həzrəti Zəhra ömrünün sonlarında çox narahat idi. Öz xidmətçisi Əsmanı çağırır, ona bildirir ki, mən ərəblərin bu adətini xoşlamıram. Onlar cənazəni ağ bir parçaya bükdükdən sonra düz bir taxtanın üstünə qoyub ətrafı açıq halda aparırlar dəfn eləməyə. Mən həya edirəm ki, mənim bədənimin forması, şəkili görünür.
çox narahat idi. Bu narahatçılığını öz xidmətçisi Əsmaya bildirir və Əsma ona deyəndə ki, xanım, biz Həbəşistanda görmüşük, belə bir tabut deyilən bir qutu var, sandıq var. Onun ətrafı bağlı olur və cənazə orada görünmür. Xanım ondan xahiş eləyir, onun hazırlanmasında köməklik göstərsin. Və o həyatda ikən Həzrəti Zəhra o tabut hazırlanır, evin bir küncündə saxlanılır. Həzrəti Zəhranın bu qədər iffətə, həyaya önəm verməsi, məsələ burada aydındır ki, Həzrəti Zəhra mühüm bir işdən ötürü evini tərk eləmişdi və ayrı bir, hətta hədislər də var Həzrəti Zəhra salamullahi aleyhadan, xanımlar gəlirdi, soruşurdu ki, xanımın Allaha ən yaxın halı hansı haldır? Həzrət buyururdu ki, xanımın öz ərinin, öz həyat yoldaşının evində oturduğu vaxt, ona xidmət elədiyi vaxt. Mühüm olan nə idi? Mühim olan hadisələr bu idi. Həzrəti Zəhra o çıxışı etməli idi. Həzrəti Zəhranın o xütbəsi bir növ bəşəriyyətə, insanlığa, gələcək nəsillərə bir... Məsciddə. Bəli, yəni insanların toplaşdığı bir yerə. Bunlardan xanım Zəhra pərakəndəvi halda danışırdı. Çünki mühacir və ənsarın evinə gedə bilirdi. Həsən və Hüseynin əlindən tutaraq gecələr, gündüzlər vaxt tapırdı, onların evinə gedirdi, onların xanımları ilə söhbət eləyirdi. Amma bu söhbətlər bir nəticə vermirdi. Həzrəti Zəhra salamullahi aleyha qərarı alır ki, bu çıxışını, bu tarixi çıxışı ki, fədəkiyyə xütbəsidir, mövzu olaraq fədəkdir. Amma əsl həqiqətdə fədək bir bəhanə idi. Həzrəti Zəhra salamullahi aleyha o geniş xütbəsində onlara işarə eləyir. Həzrəti Zəhranın məqsədləri var idi. Məqsədləri Əhl-i Beytin hüquqlarının müdafiəsi idi. Çünki Əhl-i Beytin hüquqları tapdalanmışdı. Həm ictimaiyyət arasında hüquqlar tapdalanmışdı, həm mənəvi baxımdan insanların qarşısında Əhl-i Beytin hüquqları tapdalanmışdı. Və İslamın, dinin əsas göstərişlərindən biri də budur ki, hər bir fərdin hüququ tapdalandığı zaman vəzifəsidir ki, hüququ müdafiə eləsin. Bu, hətta Peyğəmbər qızı olmuş olsa belə. Bu yüzdən Həzrəti Zəhra o məscidə gedir və orada bir sıra söhbətlər eləyir. Həzrəti Zəhra 20-dən çox ayəyə toxunur. 20-dən çox ayəni stat gətirir söhbət əsnasında ki, bugün bu xütbəni şərh eləyən alimlər o ayələri oxuyurlar, o ayələrin haqqında danışırlar. Həzrəti Zəhra salamullahi aleyha haqq və batilin cəbhəsini göstərməyə çalışırdı. Bu xütbəsində Həzrəti Zəhra salamullahi aleyha həm öz şəxsiyyətini insanlara çatdırırdı. Baxmayaraq Peyğəmbər vəfatından az bir zaman keçmişdi. Amma Peyğəmbərin ailəsi, Peyğəmbərin cigər parəsi Həzrəti Fatimə artıq zülm olunmuşdu. Həzrəti Fatimənin haqqı qəsb olunmuşdu. Orada özünü tanıtdırır. Orada Peyğəmbərin, Rəsul Allahın Peyğəmbərliyinə şəhadət gətirir. Orada insanlığın xilqətinə toxunur o xütbəsində. Həzrət Əli əleyhissalamın şəxsiyyətinə toxunur. Həzrət Əli əleyhissalamın müsəlmanlar üçün nə qədər dəyərli, önəmli bir şəxs olmasına toxunur. Və insanların o zamanda elədikləri, insanların susqunluğunun səbəblərini açıqlayır. Bəzi hiləgərlərin hiləsini ifşa eləyir ki, o xütbə Həzrəti Zəhra salamullahi aleyhanın tarixi çıxışı bais oldu, səbəb oldu ki, vilayət məsələsi diri qaldı. Həzrəti Zəhra əleyhissalamın haqqını müdafiə edən ilk şəxsdir. Həzrəti Zəhra Həzrət Əli əleyhissalamın vilayəti uğrunda şəhid olan ilk şəxsdir. Əmir əleyhissalamın vilayətinin müdafiə elədi və buna dözmədi, bu səssiz qala bilməzdi. Bəzilər deyirlər, Həzrəti Zəhra ədəb gözləyib sussaydı, məsələ burada ədəbdə deyil. Çünki burada ədəbsiz bir iş deyildi. Haqqı deməkdə, Allah Quran-ı Kərimdə də qeyd edilir, haqqı deməkdə ədəbə riayət etmək lazım deyil. Haqqı gerək, haqq elə bir şeydə əgər qəsb olunubsa, gerək tələb edəsən. Haqqı tələb etməsən, xoşluqla sənə haqq heç kəs verməyəcək. Həzrəti Zəhra salamullahi aleyha əleyhissalamı müdafiə elədi, əleyhissalamın xilafətinin qəsb olunmasını bildirir. Əhl-i Sünnənin bir gözəl şərhçi alimi var, Nəhcül Bəlağəyə şərh yazıb, İbn Əbil Hədid, Mötəzzilidir. Deyir, mən ustadımla Nəhcül Bəlağənin şərhini yazdığım vaxt suallar soruşurdum ondan məhrəm şəkildə.
ki, onlar yazılmırdı. Mən ondan şəxsən soruşurdum. Gəldim, çıxdım bu fədəki xütbəsinə. Dedim, ustad, Həzrəti Zəhra fədəki tələb etməkdə haqlı idi. Dedi ki, bəli, haqlı idi. Dedim, bəs niyə ona irad olundu, ona bəhanələr gətirildi və sözünü qəbul eləmədilər? Dedilər, çünki qorxdular Həzrəti Zəhranın bu iddiası qəbul olunsaydı, Həzrəti Zəhra səhər Əlinin xilafəti üçün bir də gələcək. Bəli, Allah sizdən razı olsun. Həqiqətən də elədir. Əgər birdən xanım Zəhra salamullah əleyha o iddianı irəli sürsəydi, yəni həyata keçirsəydi, bunlar belə düşünürdülər. Əli əleyhissalamın xilafəti də artıq avtomatik ön səhifədə olmalı idi və həqiqətdən qorxduqları üçün bu işlərə, bu cinayətlərə əl atdılar. Allah sizdən razı olsun. Azı çox gözəl nöqtələrə toxundunuz və inşallah hələ veriliş boyusu ilə gözəl söhbətlərimiz olacaq inşallah. Və mən inşallah gözəl izləyicilərimiz verilişimizin bu məqamında, bu anında inşallah sözü istəyirəm təqdim eləyim gözəl şair, gözəl qəzəl ustası Hacı Adil qardaşıma inşallah. Hacı, xoş gəlmişsiniz bir daha, səfa gətirmişsiniz. İnşallah söz sizin deyib, buyurun. Mən də təşəkkür edirəm həm sizə, həm də bu verilişin ərsəyə gəlməyində zəhməti olan, kamera arxasında əziyyət çəkən bütün əməkdaşlarımıza Allah razı olsun. Allah bu xidmətləri al dərəcədə qəbul eləsin. İcazə versəz, elə Həzrəti Əli əleyhissalamın dilindən buyurun. Xanım Zəhrəyə aid bir Buyurun, şeir inşallah. oxuyaram. Ey əhli fəna, yoxdur bu dünyada tamahım, mən əhli qəməm, hər gecə meyrac edir ahım. Səd heyfi ki, tək qoydu məni, mehr ilə mahım, zülmət gecələrdə mənə bir nur idi o mah, göy əhlinə yerdən daha məhşur idi o mah. Ey itrəti Tahaya baxıb tənə vuranlar, ey ləşşəri şeytan ilə bir səhvdə duranlar, ey zinəti dünyaya görə hiylə quranlar, mirvarilər ilə dolu dərya sizin olsun, Zəhra mənə bəsdir, hamı dünya sizin olsun. Nadan nə bilər, qiyməti Zəhra nə deməkdir? Qafil nə qanar, xilqəti Zəhra nə deməkdir? Cahil nə bilər, hikməti Zəhra nə deməkdir? Arif bilər o, hikməti Zəhrada nə sir var? Aqil bilər o, xilqəti Zəhrada nə sir var? Zəhranı əmanət eləyib Həzrəti Taha, vacibdir itaət edə Zəhraya bu dünya, Zəhradır edən dəhridə cansızları ehya, yoxsa ki Məsiha nəfəsi can verə bilməz, Zəhra nəzərin çəksə bu aləm məgər ölməz. Tənhalığı ünvan eləyib, təkdir o dilbər. Tənhalığı ünvan eləyib, təkdir o dilbər, bir canda bir aləm qəmini çəkdi o dilbər. Çox ağladı, çox göz yaşı bunu tökdü o dilbər. Çox ağladı, göz yaşını çox tökdü o dilbər. Hər göz yaşı bir qətre-i kəvsərdir mənim üçün. Hər qətrədə bir incidir, gövhərdir mənim üçün. Hər qətrədə bir incidir, gövhərdir mənim üçün. Allah razı olsun siz. Çox sağ olun. Gözəl yazıya görə, gözəl qələmə görə Allah təvvüzə hər zaman qüvvət versin. Allah xanım Zəhra salamullah əleyhanam sizləri məhşur eləsin. Və yenə də inşallah bugün bəyaq verilişin əvvəlində təqdim etdiyim kimi, dediyim kimi gözəl məddahlarımız, gözəl Əhl-i Beytin zakirləri iştirak edir və mən indi istəyirəm sözü bizim gözəl məddahımız, zakirimiz,
Seyyid Xalidə təqdim eləyim. Seyyid, xoş gəlmisiniz, səfa gətirmisiniz. Çox sağ olun. İnşallah Allah razı sizlər olsun. var eləsin, söz sizindir. Allah razı olsun, var olasınız. Mən də təşəkkür edirəm sizə Allah razı olsun. və ekran başından bizi izləyənlərə. Allah razı olsun. Allah qəbul eləsin bu Amin xidmətlərinizi. inşallah. Amin. İnşallah xanım Zəhradan əvəz alasınız. Amin. Təşəkkür edirəm olsun. inşallah. Allah razı olsun. Verilişimizin əvvəlində də dediyim kimi ki, gözəl məddahlarımız iştirak eləyir, Əhl-i Beyt zakirləri və verilişimizin elə əvvəlində gözəl səsi ilə Seyyid Xalid qardaşımız, Əhl-i Beytin gözəl məddahı, zakiri, Peyğəmbər və Ali Peyğəmbəri zikr elədi. Biz təşəkkür edirik. İnşallah Allah sizləri qorusun. Çox Və sağ olun. sözü yenə də inşallah mədhiyyəyə ayırırıq, məddaha ayırırıq. İnşallah sözü mən təqdim edirəm Kərbəlayı Samirlan qardaşıma, gözəl səsi ilə, avazı ilə inşallah xanım Zəhranı məth eləsin. Buyur Çox sağ olun, Kərbəlayı, bir təşəkkür daha xoş edirəm. gəlmisən Çox sağ olun, inşallah. minnətdaram. Təşəkkür edirəm hacı, var olasın. Allah var olasın. Mənim yaxır bu qəlbimi, sənin yanan qapın kimi. Kimə deyim bu dərdimi, Zəhra, Zəhra. Səbir yox, intizar var, nəzər elə bu yar var, gəlib yenə məzar var. Zəhra, Zəhra, Zəhra. Mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra, Zəhra, mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra. Yaraşmadı sənə kəfən, uyan yatım o qəbrə mən. Mən ölmüşəm gedəndə zən, Zəhra, Zəhra. Mədinədə qapım yanır, baxıb ürək alovlanır, sınər kimi belim zınır. Zəhra, Zəhra, mənəm Əli, mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra, Zəhra, mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra. Ucaldı qəm Mədinədən və söyləyim Hüseynə mən, alıbdı çarəsiz əsən, Zəhra. Ucaldı Zeynəbin xanım, fəda ola sənə canım, mənim vəfalı cananım. Zəhra, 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 mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra, mənəm Əli, Zəhra, mənəm Əli.
Təşəkkür edirik. Allah qəbul eləsin. Allah razı olsun Kərbəlayı Samirdən. Çox sağ olun, Allah razı olsun. Allah sizi xanım Zəhra ilə məhşur eləsin. Bu gözəl ifaya Təşəkkür görə ederim. Allah olsun. hər zaman səsinizi Peyğəmbər və Ali Peyğəmbərin yanından inşallah Allah razı bütün olsun. dünyaya neynəsin inşallah aparsın. Allah sizdən razı olsun. Və əziz Hüzün evinin izləyiciləri, yenə də verilişimiz davam edir, öz axarındadır. Mən inşallah yenə bir gözəl sualla bizim gözəl ustada, gözəl alimimizə istəyirəm ki, səslənəm. Acağa deməli, belə bir hədisimiz var. Mən əhəbbənə fəl-yə'məl bi'əməlinə. Kim bizi sevirsə, bizim kimi əməl etsin. Hədisindən yola çıxsaq, xanım Zəhra salamullahi əleyhanı sevən kəslər əməl və əqidə baxımından necə xanım Zəhra salamullahi əleyhaya özlərini oxşada bilərlər. Necə özlərini xanıma oxşada bilərlər və nümunələr götürüb xanımın yolu ilə davam eləyə bilərlər. Çox gözəl. Hacı qeyd elədiyiniz kimi nümunə baxımından İslamda cinsiyyətin fərqi yoxdur. Bəli. Məsələn, Qurani Kərimdə qeyd olunduğu kimi Fironun həyat yoldaşı Asiya bütün iman gətirənlərə ülgüdür, nümunədir. Bəli. Allah misal getirir ondan. Eyni zamanda Həzrəti İbrahim əleyhissalam bütün bəşəriyyətə ülgüdür, nümunədir. Nümunə baxımından, yəni belə deyil, qadınlar üçün nümunə olmalıdır, kişilər üçün nümunə olmalıdır. Həzrəti Zəhra salamullahi aleyhanın həyatında bizlərə ülgü və nümunələr çoxdur. Və maraqlıdır ki, Həzrəti Zəhranın ülgü və nümunəliyi məsumluq dərəcəsini belə üstələyir. 11-ci imamımız İmam Həsən Əskəri əleyhissalam hədisi nəql olunur o həzrətdən. Buyurur ki, biz Allahın insanlara olan hüccətiyik, yəni nümunəsiyik. Anamız Fatimə isə Allahın bizə olan hüccətidir. Yəni, anamız Fatimə bizə də nümunədir. Eyni zamanda ki, müsəlmanlara nümunədir, bizə də nümunədir. İmam Zaman əleyhissalamın kəlamlarında bu var. Buyurur ki, mənim üçün Peyğəmbər qızında gözəl nümunələr var. Qeyd olunduğu kimi, həm əqidəvi məsələlərdə, həm əxlaqi məsələlərdə Həzrəti Zəhradan öyrəniləsi nümunələr varımızdır. Məsələn, əqidəvi məsələdə Həzrəti Zəhranın tovhidi olan baxışı, Allahın təkliyinə, ümumiyyətlə Allah olan məhəbbəti, bu bir mövzudur. Yəni, danışılsa müəyyən qədər vaxt aparar. Həzrəti Zəhra məhz ömrün Allaha sərf etmiş bir şəxsdir. Yəni, ibadətində, itaətində, hətta öz atasına belə Allah razı qalsın deyə hər zaman Rəsulullah deyirdi. Yəni, bəzi hədislərdə var, Həzrəti Peyğəmbər ondan ata sözünü istəyirdi, eşitsin. Amma o ədəb və eyni zamanda Allahın əmri ki, Peyğəmbəri Rəsulullah deyə çağırın, Həzrəti Fatimə də bu ədəbə riayət edirdi. Və Allaha razı salmaq üçün hər zaman Həzrəti Peyğəmbəri o cür xitab edərdi. Və Allaha ibadətində Həzrəti Zəhra salamullahi aleyha öz dövrünün ən abidə xanımıdır. Uzun ibadəti ilə, uzun rükuları ilə. Yazırlar Həzrəti Zəhra rükuya getdikdə 100 dəfə Subhanə Rabbiyəl əzimi və bihamdih deyərdi. O qədər mihrabda qalardı, o qədər mihrabda ibadət edərdi. O Zəhra ləqəbin oradan verilir. Həzrət buyurdu ki, necə siz səmaya baxanda bu ulduzlar içində Zöhrə ulduzun ən parlaq ulduz kimi görürsünüz, səma əhli də yerə baxanda Fatiməni o cür görür. Allahu Ekber. İlk gecə idi Həzrəti Əli əleyhissalamın evinə gəlin gəlmişdi. Əli əleyhissalamdan ilk soruşduğu sual bu oldu. Ya Əli, mənim mihrabım hardadır? Mən harda namaz qılacam? Mən namazı harda qılacam? Həzrəti Zəhra salamullahi aleyha
ömrünün hamısını Allaha sərf elədi. Allah razılığına sərf elədi. Hətta ona elçi düşdükdə belə ilk sualı bu olurdu Həzrəti Rəsulullahdan ki, Allah razıdır bu işdən. Bilirsiniz, Həzrəti Zəhranın evinin çətinlikləri çox oldu. Yəni, həm evin kiçikliyi, həm azuqənin kasad olması, az olması, həm ev əşyalarının məhdud olması Həzrəti Zəhraya müəyyən çətinlikləri yaşatdı. Amma heç bir halda Həzrəti Zəhra öz yaşayışından narazılıq bildirmədi. Bir gün Həzrəti Cəbrail Peyğəmbərə nazil olur. Həzrəti Fatimənin əziyyətinin istəyirlər, dəyərləndirsinlər. Allah istəsə bir kəsin əziyyətinə qiymət versin, onun misli bənzəri olmaz. Buyurdu ki, Allahın salamı var Fatiməyə. Allahın salamını çatdır Fatiməyə. Və ondan Allah deyir, hər nə hacəti var, hər nə istəyi var, mən qəbul edirəm onun istəyi. Bir Peyğəmbər bunu Həzrət Fatiməyə deyəndə Həzrət ağladı. Ağladı və bildirdi ki, Allahın özündən başqa bir şey istəmirəm. Onun özünü istəyirəm, onun məhəbbətini istəyirəm, onu tanımaq istəyirəm, ona layiqincə ibadət etmək istəyirəm. Bu, Həzrəti Zəhranın Allaha olan baxışı idi və Həzrəti Zəhra ömrünün sonlarına qədər Allah-şünaslığı, tövhid-şünaslığı təlim elədi, insanlara çatdı. Həzrəti Zəhra eyni zamanda əqidədə bizə nümunədir məad mövzusunda. Həzrəti Zəhra üçün qiyamət, o bir deyim var, axan sular dayanardı. Həzrəti Zəhra hər vaxt qiyaməti xatırladan ayələr nazil olduqda Həzrəti Zəhra ağlardı, çox ağlardı. O qədər ağlardı ki, Peyğəmbər də narahat olardı. Və o ayələri eşitdikdə düşünürdü, qiyaməti düşünürdü və özünün narahatçılığını bildirirdi ki, mən orada nə edəcəm? Hətta Peyğəmbərdən soruşurdu, atam, mən orada səninlə necə görüşəcəm? Səni harada görə biləcəm? Bir hədis var, gözəl hədisdir. Əgər vaxtımız əl verirsə, Buyurun. Həzrət soruşdu ki, ata, qiyamət qorxulu səhnələri var, çətindir. Bizim də əlimiz boşdur. Mən sənə orada görüşmək arzulayıram, səninlə görüşmək istəyirəm. Səni harada görə bilərəm? Dedi, qızım, məni behiştin, cənnətin qapısında görə bilərsən. Bir Həzrət Zəhra ağladı. Dedi, ata, orada görüşə bilməsək, səninlə harada görüşərik? Dedi, qızım, məni Kovsər bulağının yanında görərsən, orada görüşərsən. Dedi, ata, orada görüşə bilməsən. Dedi, mizanda, o əməllərin hesabla çəkildiyi yerdə, insanların əməlləri o tərəzidə çəkildiyi vaxt. Dedi, ata, orada görə bilməsəm, harada görərəm? Dedi, qızım, məni cəhənnəmin qapısının ağzında görərsən. Fətəbəssəməz Fatimətü bizali. Bu söz Fatiməni deyir, sevindirdi. Əslində, Həzrət Fatimə bizim dilimizdən o sualları soruşurdu. Yəni, ata, cənnətdə birdən bizi sevənlərdən kimsə gedə bilməsə, arxada qalsa, onların halı necə olacaq? Həzrəti Zəhra məad mövzusunda, ölüm mövzusunda çox həssas idi və çox narahat idi və ömrünün hətta son anlarında əleyhissalam o sifarişlər, o tapşırmalar, o vəsiyyətlər ki, məni dəfn etdikdən sonra getmə, qəbrin qaranlığından qorxuram və mənə qal, Quran oxa, gecələr gəl qəbrimə, mənə Quran oxa və o dəfni barəsindəki vəsiyyətlər Həzrəti Zəhranın qiyaməti olan inancı. Həzrəti Zəhra bir iş görürdüsə, o işin ardınca dərhal qiyaməti xatırlayırdı. O İnsan surəsində o məşhur ayə ki, 3 gün oruç tuturlar İmam Həsən, İmam Hüseynin sağalması üçün və 3 gecədə iftar vaxtı bir yetim, əsir, miskin gəlir qapıya, iftarlıqlarını verirlər. Onların dilindən Allah Quranda önəmli bir mesaj çatdır. Yəni, bunları bu işə təhrik edən nə idi? Yəni, öz yeməklərin özləri ac qaldığı halda kiməsə verirlər. Allah onların dilindən qeyd edir ki, onlar təşəkkür etmək istəyəndə onlara, o təamı alan, onlara bildirdilər ki, la nuridu minkum cəzaən və la şukur. Biz sizdən heç bir mükafat, heç bir təşəkkür istəmirik. İnna nəxafu. Biz qorxuruq Rəbbimizdən və o gündən ki, o gün qiyamət gündür, çox çətin gündür. Yəni, bizi ehsana sövq edən belə, bizi rahatçılıq olduğumuz vaxtda belə, biz yenə axirəti, biz yenə qiyaməti xatırlayırıq, unutmuruq. Həzrəti Zəhra üçün qiyamət bu əqidə məsələsində nümunədir bizə
Və əxlaqi mövzularda da ən gözəli, ən başlıcası ki, bizim xanımlarımıza da ülgü və nümunə ola biləcək bir xüsusiyyət Həzrəti Zəhrada Həzrəti Əliyə qarşı olan sədaqəti, Həzrəti Əli əleyhissalama qarşı olan vəfadarlığı ki, böyük bir söz idi. Həzrəti Əli əleyhissalam Həzrəti Fatimənin başı üstündə bunu qeyd elədi. Ma əğzəbətni Fatimə. Dedi, bir dəfə də olsun belə Fatiməni məni qəzəbləndirmədi. Bir dəfə də olsun mən evə gəlim və Fatimə məni ayaq üstə qarşılamasın. Hətta ömrünün sonlarında Həzrəti Əli əleyhissalamdan üzr istəyir. Həzrəti Əli evə daxil olur. Xanım Zəhra o çətin anlar idi artıq ki, yataqda idi, qalxa bilmirdi. Qalxırdısa köməklik vasitəsilə qalxırdı. Həzrəti Əli buyurdu ki, ya əlim, əmi oğul, məni əff elə ki, sən evə gəlmisən və mən ayağa durub sənə xidmət eləyə bilmirəm. Mən səni ayaq üstə qarşılaya bilmirəm. Ya Zəhra, ya Zəhra. Allah razı olsun, hansı Allah elmivizə, nitqivizə bərəkət versin, ömrünüzə bərəkət versin. Çox gözəl nöqtələrə toxundunuz. Hətta bir yerə toxundunuz. İmam Əli əleyhissalamın xanım Zəhranın evinə, o İmam Əlinin evinə gəldikdə ki, Əli mənim mehrabım hardadır? Bəli. Allah nəsib elədi, şükürlər olsun Allaha. Çox yəni şükür eləyirəm ki, Allah nəsib elədi. Bir dəfə ömrümüzdə nəsib oldu. Məhz həmən o evi Şar el-Bəni Haşim deyirlər Mədinədə, elə hərəmin içindədir. Sadəcə oranı qatıblar hərəmə. Üstünüz adını bağlayıblar, hərəmə qatıblar. Elə çoxdan Şar el-Bəni Haşim ki, o Bəni Haşim küçəsidir. Peyğəmbər Əli əleyhissalam, İmam Həsən xanım Zəhra elə o küçə ilə gəlib gedərmişlər evə. Evin də bir tərəfi demək olar söykənir Peyğəmbərin qəbrinin arxa tərəfinə söykənir. Oranı düzdür, indi bağlayıblar, amma biz gedəndə Allah nəsib elədi, bağlamamışdılar. Hətta orada İmam Həsən və İmam Hüseynin mehrabı belə var idi, həmən evin içində. Və Əli əleyhissalamın məxsusi mənbəri var idi ki, öz ailəsi üçün orada Əli əleyhissalam söhbət eləyərmiş. Şükürlər olsun Allaha. Allah sizi yerin göyün bəlasından hifz eləsin. Çox sağ olun. Gözəl maarifləndirirsiniz, gözəl hədislər və dayanıqlı hədislər, möhkəm hədislər, ayələrlə insanlarımıza həqiqətləri çatdırırsınız. Allah xanım Zəhradan sizi ayrı salmasın. Yenə də inşallah verilişimiz davam eləyir. Gözəl söhbətlərimizi davam eləyəcəyik. İndi isə sözü Allahın izni ilə yenə də gözəl Əhl-i-Beyt yazarı, Əhl-i-Beyt şairi, gözəl qəzəlxanımız Hacı Adil qardaşıma təqdim edirəm. Hacı, buyurun. Yenə də sizdən gözəl bir qəzəl, şeir inşallah alaq xanım Zəhra haqqında. Allah ömrünüzə bərəkət versin. Var olasın, çox sağ olun. Səda gəlir, nidadır bu. Nə qorxulu sədadır bu. İlahi bir cəzadır bu. Cəzadırsa bəladır bu. Bəla odur ki, ey könül, Mədinədən səfa gedir. Əziz mürtəza gedir. Küləklər ot tutub yanır, fələklər ot tutub yanır, mələklər ot tutub yanır, ürəklər ot tutub yanır. Rəsul-i Əkrəmin qızı Bətul-u Müstəfa gedir. Əziz mürtəza gedir. O xilqətin əsasıdır, yerin göyün ziyasıdır, həqiqətin sədasıdır, o Allahın liqasıdır, camal-ı həqqi göstərən ilahi övliya gedir. Əhsən, əhsən. Əziz mürtəza gedir. Behişt odur, nəim odur, sirat-ı müstəqim odur, Kərim odur, rəhim odur, təbib odur, həkim odur, dəva onun vücududur, o dərdlərə dəva gedir. Əziz mürtəza gedir. O həzrətin şəhadəti tanıtdırıb imaməti. Budur onun itaəti,
difa edib vilayəti, üzündə qəm, gözündə qan, yaralı can verir o can. Edir mələklər əl-əman, bəlaya qərq olur cahan, ürək dözər bu səhnəyə, əmanəti Xuda gedir. Allahu Ekber. Əziz Mürtəza gedir. Canım veribdi Fatimə, nələr çəkibdi Fatimə, nələr görübdü Fatimə, nədən küsübdü Fatimə, kimin cidibdi qəlbini, çəkibdi çox cəfa gedir, əziz Mürtəza gedir. O ümmətin anasıdır, çətin günün vilasıdır, sədaqətin binasıdır, Əlinin aşinasıdır, o aşinayı lafəta, o əhli ba vəfa gedir, əziz Mürtəza gedir, əziz Mürtəza gedir. Edəndə Zeynəbin nəva, qan ağlayırdı müctəba, deyirdi Şah-ı Kərbəla, gözün açey əziz ana, Hüseyni bu qəm öldürür, yaralı bir ana gedir, əziz Mürtəza gedir. Həmin o yer, həmin küçə, gəlir o bir nəfər keçə, məzarın üstə hər gecə, görəydin ağlayır necə, görəydin o bəla keşi, edir sənə dua, gedir, əziz Mürtəza gedir. Zuhur edər, gedən balan, gələr qiyam edən balan, səninlə qəm çəkən balan, müsibətin görən balan, şəhadət eyləyib deyər, binayı aşura gedir. Əziz Mürtəza gedir, Mədinədən səfa gedir, Bətul Mustafa gedir, ilahi övliya gedir, o əhli ba vəfa gedir, əmanəti Xuda gedir, yaralı bir ana gedir, əziz Mürtəza gedir, əziz Mürtəza gedir. Allah razı olsun. Allah razı olsun hacı. Allah süvar eləsin. Əhsən, vallah. Həqiqətən də o məlum məsələdir ki, şairin o qələmi Əhl-i Beyt əleyhissalam özləri nəzər eləyirlər ki, onlar o sözləri, o cürdən ifadələri orada işlədə bilirlər. Allah təbrizə qüvvət versin. Təşəkkür edirik. Allah xanım Zəhranla məhşur eləsin. Həqiqətən çox gözəl bir söz dediniz. Amma bəzən düzdür bu şairlərimizin çoxunda olur. Mən də öz adımdan deyim ki, o yazandan sonra baxırsan, deyirsən ki, bu sənlik deyil də. Allah bəli. Həqiqətən o bizlik, yəni mən orada özümdən heç nə görmürəm də o mənada. Allah süvar, düppədüz. Bəli, Əhl-i Beytin nəzəridir. Allah süvar eləsin. Təşəkkür eləyirik. Sağ ol. Əziz Hüzün evinin izləyiciləri, indi isə söz yenə də məddahiyyətindir. Gözəl Əhl-i Beyt zakirlərinindir. Mən inşallah sözü təqdim eləyirəm Kərbəlayı Sadiq qardaşıma. İnşallah Kərbəlayı xoş gəlmisən sən də, səfa getirmisən. Allah ömür versin inşallah. Söz sözündür. Buyurun. Allah razı olsun. Çox sağ olun. Ey vay, aman çıxır Mədinədən zallar, axır yaralı sinədən tənha, qalıb belə əlinədən can Zəhra. O gün nəyinki cümlə aləm ağlayırdı, behiştidə Rəsul-i Əkrəm ağlayırdı. Bir qapı yandı üstü qan, halı qəziyyəsi yaman. Bu gündə ol həmən qapı alovlanır zaman zaman. Ey vay, aman çıxır Mədinədən qanlar,
Axır yaralı sinədən tənha qalıb belə əlinədən Zəhra. Ey vay, duman çıxır Mədinədən qanlar Axır yaralı sinədən tənha qalıb belə əlinədən Zəhra. Yer və göy xəcalətindən Vilayətin anasının müsibətindən O gün yanırdı yer və göy xəcalətindən Vilayətin anasının müsibətindən Sili deyib göyərmişiz Qanla dolan yaralı göz Söylədi sanki ya Əli Qurban olun səbr və döz Ey vay, duman çıxır Mədinədən qanlar Axır yaralı sinədən tənha qalıb belə əlinədən Zəhra. Ey vay, duman çıxır Mədinədən qanlar Axır yaralı sinədən tənha qalıb belə əlinədən Zəhra. Allah razı olsun. Allah köməyimiz olsun. Əhl-i Beytdən Kərbəlayı sizi ayrı salmasın inşallah. Allah razı olsun. Bilirəm, təzə maşallah yeni qədəm qoymusunuz. Əhl-i Beyt əleyhissalamın xidmətindəsiniz. Allah hər zaman müvəffəq müəyyət eləsin inşallah. Allah razı olsun. Hər zaman Peyğəmbər və Ali Peyğəmbərə bizləri xidmətçi qərar versin inşallah. Gözəl ifaya görə təşəkkür edirik və dəvətimizi qəbul elədiniz, gəldiniz. Hər birinizə təşəkkür edirik. Çox sağ olun. Və yenə də inşallah bizim verişimiz öz axarındadır. Əziz izləyicilərimiz, Hüzn evinin izləyiciləri. Yenə də verişimiz inşallah davam eləyir. Və hazır verişimizin artıq demək olar ki, sonlarına gəlib yetişmişik. Tarixdə belə bir adam olub, məhkum olub. Onun məhkumluğu da cinayət üstündə, qətl üstündə olub. Çox qədim dövrlərdən mən danışıram. Və həmən bu cinayətkar bir seyyidə xanımı, bir seyyidə qızı başqa cinayətkarların əlindən xilas eləyərkən həmən o cinayətkarları neyniyib, cəhənnəmə vasil eləyib və bu qadını, bu qızı onların əlindən xilas eləyib və o qadın səslənəndə ki, mən seyyidəyəm, Fatimə balasıyam, rəhm eləyün. Həmən məqamda bu məhkum indiki deyirik, məhkumdan ki, söhbət gedir, o eşidir bunu qıraqdan, kənardan gecə vaxtı keçəndə və gəlir bu 3 nəfəri qətlə yetirir və Fatimə balası seyyidə bir xanımı xilas eləyir. Və
Həmən zamanənin dövrün hakimlərindən biri də yatır, yuxuda xanım Zəhra gəlir həmən hakimin yuxusuna, deyir, bu nömrədə bir məhkum var, filan zindanda. Tez, səhər duran kimi gedin onu azad edin. Gəlir, bu qazi bu sözü həmən bu cinayətkarı o ölüm üstündəki içəri salıb, alır bunun belə desək, işini, həyatda o gördüyü o işləri alır, dəftəri, vərəqə əlinə, baxır bunun tarixinə ki, bu nələr eləyib bundan qabaq. Yol kösmək, nə bilim, cib kesmək, nə bilim, dava, hər bir yəni asayiş pozuntularını həyata keçirdib bu adam. Amma axırda da bu qətil. Bu birisləri deyir, keçmək olar. Bu qətil çağıtdırır. Bir çağırın gəlsin. Həmən adam məhkum gəlir, deyir ki, biz bunları bildik. Adam döymək, nə bilim, oğurluq eləmək, nə bilim, min dənə şey eləmirsən də, günahlar eləmirsən. Bunları bilib, qətil nədir? Cinayət, adam öldürmək nədir? Deyir, bilirəm mənim onsuz da cəzam eydamdır. Xahiş edirəm, məni yormayın, eydam eləyin məni, mən çıxım gedim. Yəni, burada bir məqsəd var, bunu deməkdir. Deyir, yox. Məsələ başqa məsələdir. Danış görüm, bu nədir? Danışır məsələni ki, hadisə necə baş verib, mən keçirdim, gördüm, eşitdim ki, bir xanım, qız oradan qışqırır, mən Seyidəyəm, Fatimə balasıyam, məni bırax. Bunu təcavüz eləmək istəyiblər küçədə, gecə vaxtı. Və deyir, mən də gördüm ki, bu deyir, mən Seyidəyəm, Fatimə qızıyam, eşidirəm, gəldim, deyir, həmən adamları neynədim, məhv elədim, cəhənnəmə vasil elədim və orada deyir, həmən deyir, qız mənə bir dənə söz dedi. Dedi, mən Fatimə balasıyam, Seyyidiyəm. And ola nənəm Zəhraya, anam qoymaz sənin asar qalasan. Onda həmən o qazi, həmən o işi aparan deyir, bildim, artıq məlumdur bu qətil nə üçündür. Və orada bir dənə söz deyir. Həmən məhkum deyir, əgər biz, qoçu olub da zamanəsinin qoçusu olub, biz qoçular xanımın zamanəsində olsaydıq, qoymazdıq bir sili belə deysin xanıma. Diqqət eləyin, orada deyir, açır məsələni qazi ki, elə məni xanım Zəhra göndərir ki, səni azad eləyək. Allah bizi xanım Zəhradan ayrı salmasın. Sizə də təşəkkür eləyirik. Mən də təşəkkür edirəm. Dəvətimizi qəbul elədiniz, gəldiniz. Bu gözəl söhbətə görə həm söhbət oldu, Hacadil. Sizə də təşəkkür Var olun, eləyirik. çox sağ olun, mən təşəkkür edirəm. Məddahlarımıza da təşəkkür eləyirik və inşallah Allah bizləri xanım Zəhradan ayrı salmasın. Yenə də söz sonda gözəl Əhl-i Beyt məddahlarımızındır. Buyurun inşallah. Zəhra əlini tək qoyub gedirsən, Cahanı qəmli tərk edirsən, əlini ney vəfalı yari, gecə yarı hara gedirsən. Yaralı can, yaralı Zəhra, yaralı can, yaralı Zəhra,
başı selə dönübdür, çırağı xanəmin sönübdür. Bugün o gündür ey əzizim, anası ümmətin ölümdür. Yaralı can, yaralı Zəhra, yaralı can, yaralı Zəhra, yaralı can, yaralı Zəhra, yaralı can, yaralı Zəhra. Zəhra xəzanə çevrilib baharım, danış mənimlə nazlı yarım. Görəndəsin övün yarası, ucaldı əşə ahzarım. Zəli can, yaralı Zəhra, yaralı can, yaralı Zəhra, yaralı can, yaralı Zəhra, yaralı can, yaralı Zəhra. Zəhra o kulçədə nələr olubdi, üzün misalı gül solubdi. Niyə gözü və qan dolubdi, niyə gözü və qan dolubdi. Əziz Düzn evinin izləyiciləri, yenə bir daha bir verilişimizin sonuna gəldik, yetişdik. Biz yenə də İmam Zaman Əcəlallah Fərəcəhuma ağaya başsağlığı ərz edirik. Sizləri Allaha tapşırırıq, Allaha əmanət olun deyirik. Biz sizləri dua edirik, siz də bizləri dualarınızda yadınızdan çıxartmayın. Allaha əmanət olun.